Yazıb nə yazıb? Əmi, o saatı mənə daş kəsəndə 60 manata veriblər. Dostum, 60 manata veriblər. Belə mənim daş kəsəndə obyektim olsaydı, inanıram ki, məndən ucuz qiymətə alardın. 29 manat 90 qəpik, gör sənə nə təklif edirəm. Bir ədəd MagSafe powerbank. Dəstəkləyən bütün telefonların arxasına yapışdırırsan, gördüyün kimi yapışıb qaldı və telefonunuz zaryadka yığmağa başlayır. Bir ədəd AirPods Pro. Gördüyün kimi universal versiyası, yəni bütün telefonlara qoşmaq mümkündür. Bir ədəd adaptör başlığı, bir ədəd USB kabeli, bir ədəd də belə təmassız adaptör var, dostlar. Yəni bunu taxırsınız adaptör başlığına bura, gördüyünüz kimi. Bunu taxırsınız toka, telefon üzərinə qoyanda zaryadka yığır. Yəni evdə falan qoya bilərsiniz, maşında qoya bilərsiniz. Telefon qoyduqda üstünə zaryadka yığmağa başlayır. Bir ədəd də, dostlar, donmayan prosesora malik olan, arxası şruflu, orijinala birəbir kopya qol saatı var. Gördüyünüz kimi, baxın, menüsü heç cürə donmur. Çox adam deyir donur, bax. Axıcılığa bax bir dənə. Telefona qoşursan, telefona gələn zəngləri, bildirişləri, mesajları, addım sayır, kalori ölçü, bir çox proqramların hamısı da aktivdir. Və dostlar, saatımızın adaptörü və bir ədəd də belə remeni var. Yəni bu boyda gördüyünüz dəstin hamısını nağd şəkildə 29 manat 90 qəpiyə sizlərə təklif eləyirəm. Baha-baha gedib almağa ehtiyac yoxdur. Mağazamız Sumqayıtda, Yasamalda, Əhməddə yerləşir. Kim istəyir əlaqə saxlasın, nə qədər istəsəniz varımızdır.